ölkədə bu qədər haranmış, bu qədər mikroallahların yetişdirilməsi kimlərdir? Bax, bunların babaları cümhuriyyəti məhv elədi, ataları sovet vaxtı zülm elədi bu millətə. İndə balaları və nəvələri. Ə nə tər olur ki, bu parlamentdə o şey demişcən, Rəhmətli Fərman Kərimzadə nəsərinə. Deyir, ə nə tər olur? Ə nə tər olur ki, bu adamların hey, bunlar hamısı ölməz kaş şeylərdir. Pul bularda, hər şey bularda. Yəni bir baxın. Milli məclisin üzvləri ya yəni, bu belə olmaz? He. Adam yəni birin də qoy deyim də onsa da deyin. Dincə dəyərlə izləyirsiniz, mütləq yayımı bəyənin bu aradakı daha çox şəxsə çatadırsınız. Qardaş, dünyanın heç bir dövlətində qanun verici orqanda bu qədər qanunsuzluq yoxdur. Bunları Hansı buların üstünlüyü var ki? Baxın. <coughs> Deputatdır. Azərbaycan Milli Məclisə komissiya sədridir. Komitə sədridir. Adam akademiyada əvvəl birinci vizspreзидент vizspreзидентdir. Adam akademiyada institutdur. Haqqı bəli. <coughs> <dedik>. Adam <coughs> kafedra müdiridir. Bir baxın, Milli Məclisin üzvləri Hanı hesablama komitəsi, ağ qardaş, adam neçə yerdən dövlətdən maşalar. Dövlətdən hələ özəlləri qoyuram mən qırağa. Bu nə özbaşnalıq, bu nə büravçılıqdır? Adama gündə indi o büdcələrin adıdır. Adam oturub Milli Məclisdə aidə həm akademikdən maşalır, 2000 ordan alır, 1500 belə 5000, 7000, 6000 Milli Məclisdən alır. İnstitut direktoruzadı. Adam 10000 pul olur, adam bu yaşda nə ilə məşğul olmalıdır? Yəni bizneslə məşğul olmalıdır o pulu harasa qoymalıdır. Ya hesablanma palatası gedir o 50 manatı gedir. A qardaş dünyanın harasında yox yoxlasınlar. Harda göriblər ki qanunverici orqan 5-6 vəzifəsi olsun. Adam hamsını batırır, məhv eləyir hamsını. İhsan Həbibbeyli indi də akademiyada da Ramiz müəllimində ən yaxın adamlarından biri kimi. Ya yani indi mən adını çəkmədim, siz çəkin. Hələ o işlər də var. Ərkənən məsələlər ona işarə verdi, ona görə